bu günləri bizə elə peşəkarlardan, gəl İsmail danışsın, görsün ki, peşəkarlar nə etməlidir? Ağaç kəsməlidir, yoxsa yox? İsmail də gəlsin. Təsviri icra sənətinin geniş yayılmış növlərindən biri olan heykəltaraşlıqda insan və hər hansı bir təsvir obyekti iri həcmdə yaradılır. Eramızdan əvvəl yayılmağa başlayan bu sənət növü tarix boyu sənətkarlar tərəfindən inkişaf etdirilib. Təqdim edəcəyim heykəltaraşımız isə peşəkarlığa doğru inamla addımlayır. Tanış olun, peşəkar heykəltaraş Əbdülvahabov, Biləsüvar rayonunda doğulub. Heykəltaraşlığı olan marağı isə 13-14 yaşlarında yaranıb. Özüm kənd uşağıyam, yəni kənd yerində böyümüşəm. Yəni hamının bildiyi kimi də kənd yerində cil, palçıq, insan, hər qarışdır əskərdir də insana. Kanal qırağı deyim, nə deyim, belə yerlərdə özüm üçün fiqurlar düzəldə-düzəldə ya belə işlərdə məşğul ola, sonra həvəs yarandı. Birinci sinif idim, ardasa belə. Gördüm ki, əmim oğlu adi bir daşı, kərpizi götürüb, ondan nəsə yonur, ya qız qalası fiquru, ya nəsə başqa bir maraqlı fiqurlara yonurdu. Yəni ki, ona baxa-baxa mən də həvəs yaranır. Hər bir sənətkarın ilk işi onun həyatında mühüm rol oynayır və gələcək yaradıcılığına təsir göstərir. Portret üslubunda əsərlər yaradan Əbdül də ilk işini yaxşı xatırlayır. Kiçik qız qalaları yonmuşam. Nə bilim, belə işlər indi yadımda qalmıyor. Amma ki, 2014-cü ildə ilk heykəlim Qatamelata olub, general. Heykəltaraş düşünür ki, bu işdə əsr usta olmaq üçün boya və qrafika ilə işləməyi mütləq bilməlisən. Əsərin hansı materialdan və texnikadan hazırlanması da böyük əhəmiyyət kəsb edir. İlk öncə pastavkası qurulur və karkazı düzəlir. Yəni, karkaz o bir dayaq məqsədi ilə onu düzəldirik. Sonra da, məsəl üçün, cildən başlayanda cilimiz əsasən bir yoğrulmuş şəkildə bir olmalıdır. Özümüzə görə cilimiz təmiz olmalıdır. Cildən başlayırıq, balavinkasının heykəlini doldurduqdan sonra, yəni onun üstündə incə işlər görməyə başlayırıq. Bir heykəli ərsəyə gətirmək üçün kiçik bir heykəli nəzərdə tuturam. Ən azından bir həftə, yəni ki, bu işlə məşğul olduqda nəsə yəni ortalığa çıxır. Biz gördüyümüz gillə alınan işləri əsasən gipslə formovka eləyib və onun gipsdən qəlbini çıxardırıq. Əbdülün heykəltaraş olmaq arzusu heç də asanlıqla reallaşmayıb. Əlbəttə ki, ilk vaxtlarda çətinliklərin əhatəsində idi. Lakin sənətə olan böyük sevgisi bütün bariyerləri aşmasına yardım edir. Həvəs baxımından hərənin bir yanaşma tərzi var da. Mənim də yanaşma tərzim, yəni ki, ilk işə başlayandan axıra kimi yəni həvəs olur məndə. Söz yox, ortalıqda olur, alınmır, nəyisə oxşada bilmirik, ya nəyisə, çətinlik olur. Çətinlik olanda həvəsdən də düşür insan. Sonra bir üstündən yarım saat deyə, bir saat deyə keçəndən sonra gedirsən ikinci dəfə cəhd eləyəndə insanın hər şey istəyindən asılıdır. Bu iş alınır. Dövlət Rəssamlıq Akademiyasının tələbəsi olan Əbdül peşəsində bir sıra uğurlara da imza atıb. Təbii ki, həmkarlarının dəstəyini də həmişə hiss edib. Sərgim Lerikanın Dövlət Rəsim Qalariyasında keçirilib, Mədəniyyət Şöbəsinin iştirakı ilə. Heykəltaraşlıqla bağlı sərgilərim yəni Xocalı soyqırımında olub, 20 yanvarda belə olub, ancaq sırf heykəltaraşlıqla bağlı sərgilərim keçirilib. Oradan da yəni diplomlarım olub. Qəhrəmanımın təbiətə aid mənzərə motivli işləri də var. Əsərlərimdən köhnə Bakı, Qız Qalası olub, Atəşgah olub, kənd yerlərində əsasən atdı, belə heyvanat aləmi çox olur deyə belə gördüyüm işlərdir. Yəni, realda görüb onu belə işinə canlandırmış. Bəli, bugün heykəltaraşımız öz sənətin incəlikləri barədə bizə maraqlı məlumatlar verdi. İsmail Quliyev və Vüsal Həşimov.